icra hikməti deyir ki, büdcədə pul yoxdur. Mən başa düşə bilmirəm ki, bu büdcənin pulu hara gedir. Güllə dəyməyib sağ qurtarmışıqsa, özümüzü geri adam saymırlar mı? Kanalımıza müraciət edən Balakən rayon sakini Baradov Rasim Eyvazoğlu bildirir ki, 44 günlük vətən savaşında yaxından iştirak edib və 2020-ci ilin 21 sentyabrında səfərbərlikli hərbiyə yollanıb. Onun sözlərinə görə maddi imkanları çox zəifdir, atası xəstə, özü isə işsizdir. Yaşadıkları ev bərbad olması səbəbindən həyətlərində yeni ev tikməyə başlasa da, maddi durumu evin tamamlanmasına imkan verməyib. Müharibə iştirakçımız Balakən rayon icra hakimiyyətinə müraciət edərək yardım istəsə də, yardım edəcəyik deyilib, ancaq vədə əməl olunmayıb. Vətəndaş ölkə başçı İlham Əliyevdən onlara kömək olunmasını xahiş edir. Salam. Mən Balakən rayon Tallar kənd sakini Baradov Rasim Eyvazoğlu. Özüm 2-ci vətən müharibəsi iştirakçıyam. Müharibəyə səfərbərliklə çağırılmışdım. Sentyabr ayının 21-i getmişdim. Yanvar ayının 9-u qayıtmışam. 2021-ci ilin yanvar ayının 9-u qayıtmışam evə. Bizim bu ailədə 3 nəfərik biz. Atam reumatoid artrit xəstəsidir. İş qabiliyyətini 5 ildir itirib. Maddi imkanımız da zəifdir. Yaşamağın maddi imkanımız yoxdur demək olar ki. Özüm də hal-hazırda işsizəm. Özüm Mingəçevir Turizm Kollecini bitirmişəm, diplomum da var. Ancaq hələ işlə təmin olunmamışam. Bununla bağlı müharibədən qayıdandan sonra icra hikmətinə müraciət etmişəm. İcra hikməti də məsələyə bir yana yanaşıb yəni. İş axtarırıq deyib, amma hələ bir nəticəsi yoxdur. Gəldiyimdən bəri hələ işlə təmin olunmamışam. Bu evin kənarda ev tikmişik biz. Biz hal-hazırda yerdən evdə yaşayırıq. Kənarda ev tikmişik və həmin evin içərisini düzəldilməsində bizə köməklik lazımdır. Bununla əlaqədar icra hikmətinə müraciət etmişdim. Ancaq icra hikməti təkcə qum gətdi, bizə aldatmağa çalışdı. Təkcə qum gətirib. Digər yazılan təkcə qumla ev mi tikilir? Əsas bunun içərisi durur, polpatoloq durur, materiallar lazımdır, taxta materiallar, işıq sistemi var, su sistemi var, plastik pəncərələri var, sement lazımdır. Bunları gətirmir icra hikməti. Deyir ki, büdcədə pul yoxdur. Mən başa düşə bilmirəm ki, bu büdcənin pulu hara gedir. Müraciət eləyəndə də baxmağa istəmirlər. Deyirlər ki, şəhid qazi ailələrinə baxırıq. Düzdür, şəhid qazi ailələrinə də baxılmalıdır. Mən demirəm onlara baxmasınlar. Amma onlarla bir yerdə biz də müharibədə olmuşuq, biz də iştirak eləmişik orada. Yəni, müraciət elədikdə deyirlər ki, təkcə şəhid qazi ailələrinə baxılır. Yəni, geri qalan adam döymür yəni. Geri güllə dəyməyib sağ qurtarmışıqsa özümüzü. Geri adam saymırlar bizi yəni. Dəfələrlə müraciət eləmişəm, amma bir nəticəsi olmayıb. Bizim bu evə köməkli eləmirlər. Evin içərisini düzəldilməsində. Buradan Prezident İlham Əliyevə müraciət edirəm şəxsən. Bu icra hakimiyyətində, Balakən rayon icra hakimiyyətində islahatlar aparılmağa ciddi sürətdə ehtiyac var. Bu icra hakimiyyəti İslam Rızayev cənabları maraqlanmır, əhali ilə maraqlanmır. Dəfələrlə bizi layihəyə qoyur. Köməkli eləyəcəyik deyə layihəyə qoyur. Yəni, bir dənə qum göndəribdir bir maşın. Qumla təkcə ev mi tikilir? Evin içərisi mi düzəldilir qumla? Bizə ortalama 5000 məbləğində pul lazımdır ki, 5000 manat məbləğində o evin içərisini biz düzəldə bilək. Buradan Prezident İlham Əliyev cənablarına müraciət edirəm. Bizim bu problemimizin həllinə köməkliyi etsin. Gördüyünüz səmən ev budur. Baxın, bu kərpici, bu pərdiləri müharibədə qazandığım, müharibədə verilən pulla almışam.
İcra hakimiyyəti isə təkcə bu qumu gətirərək bizi aldatmağa çalışdı. Bu da hal-hazırda yaşadığımız evdir.